Gen terapiyası potensial olaraq genetik xəstəlikləri müalicə edə bilər, lakin yeni genləri xüsusi hüceyrələrə təhlükəsiz və effektiv şəkildə paketləmək və çatdırmaq problem olaraq qalır. Ən çox istifadə edilən gen daşıma vasitələrindən biri olan adeno-associated viruslarının mühəndislik üsulları çox vaxt yavaş və səmərəsiz olur. Massachusetts Texnologiya İnstitutu və Harvard Universitetinin tədqiqatçıları gen terapiyası üçün adeno-associated virusların mühəndisliyini sürətləndirməyi vəd edən texnologiya hazırlayır. Alət tədqiqatçılara lazımi genlərin orqanlara təhlükəsiz və bütöv çatdırılmasını təmin edir. Bu barədə məlumat Nature Communications-da dərc olunub. Bu yeni metodika gələcəkdə insanlığın mövcud genetik xəstəliklərdən qurtulmasına və daha sağlam nəsillərin yetişdirilməsinə səbəb olacaq deyə alimlər bildirib.